Bəli, qurban bayramıdır, qurbanları kəsdik dedik, Şuşada qurban kəsdik dedik. Bu bizim ən böyük arzumuz idi dedik. Elə onun da ən böyük arzusu Şuşada qurban kəsməkdir. Amma o arzusuna çata bilmədi. Çünki canından çox sevdiyi vətənin azadlığı uğrunda gedən savaşda şəhadətə yüksəldi. El arasında Qubadlı Fatihi kimi tanınan polkovnik leytinant Vidadi Xəlilovu əgər yaşasaydı 39 yaşı tamam olardı. Şəhidin ailəsi, yaxınları, qohumları, rayon sakinləri Göyçay Şəhidlər Xiyabanına gedərək onun məzarını ziyarət ediblər. Vidadi Xəlilov 1982-ci ildə Göyçay rayonunda anadan olub. Orta məktəbi bitirdikdən sonra 1999-cu ildə uşaqlıqda arzusunda olduğu Heydər Əliyev adına Ali Hərbi Məktəbə daxil olur. Sentyabrın 27-sində başlayan vətən müharibəsində əskərləri ilə bərabər ön xəttə döyüşlərə qatılıb. Şəhid Vidadi Xəlilov torpaqlarımızın azad olunması uğrunda ilk olaraq Murovdağ, daha sonra isə Füzuli, Zəngilan, Qubadlı istiqamətində gedən döyüşlərdə iştirak edərək bir çox qəhrəmanlıqlar göstərib. Yaralı hərbçilərimizi döyüş meydanından çıxarıb və sonuncu dəfə oktyabrın 29-unda Laçın rayonunun Güləbirt kəndi istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Şəhid olmamışdan öncə isə ailəsi ilə danışan zaman Şuşanın işğaldan azad olunmağına çox az bir zaman qaldığını bildiyi üçün orada qurban kəsəcəyini demişdi. Və şəhidimizdən geriyə bugün bizə bir qızı, bir oğul övladı əmanət qalıb. Vidadi Xəlilov Zəngilanın, Qubadlının, Laçının azad olunmasına görə, igidliyə görə və vətən uğrunda medalları ilə təltif olunub. Keçən il yaşın qeyd eləmədi ki, Polad Həşimov rəhmətə gedib, general Polad Həşimov mənə yaş yaraşmır. Bu ildə 10 yaşın mən cənnətdə qeyd elədim. Mən öz aləmimdə deyərdim, 11 yaşıdır bugün. Cənnətdə keçirilən 1 yaşıdır. 11 il bir yerdə Vidadi Xəlilovun ad günün qeyd eləmişik. Bu günlə qeyd eləyirik. Sadəcə o cismən aramızda yoxdur. Ruhən bizləndir. Bu bizim üçün bugün çox ağır gündür. Həm də qürurludur. Ağırdır ona görə ki, bugün mən onun ad günün onsuz qeyd eləyirəm. Amma qürurlu da ona görə ki, ona görə fəxirlidir ki, elə bir insan həyatımda olub. Cənnətdəki ilk doğum günüm mübarək atam. Səni təbrik edirəm. Cismən yanımızda deyilsən, ruhan hər zaman yanımızdasan. Mövludun mübarək.